Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində Dəmiryol Poliklinikasına 400-500 metr məsafədə 2 otaqdan ibarət həyət evi çıxıb satışa, böyle yığcam həyəti var. Bura dəhlizidir. Solda qonaq otağıdır. Evin için qiyməti təyin olunub 50.000 manat. Real alıcı qiymətləndirmə olacaq. Bura sanitar qovşağıdır. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrələrə əlaqə saxlasın. Bura mətbəxidir. Əgər sizin də satışlı əmlakınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Bura isə yataq otağıdır. Kanalımıza abunə olmayı unutmayın. Sağ olun, bu qədər.